Dəyərli izləyicilərimiz, 58 min manatla satışa çıxarılmış torpağın və evin kupçası olan, dövlət ipotekasına yararlı, dayanacaqla məsafəsi 70 metr olan və əşyalı və əşyasız şəkildə təklif olunan həyət evimiz. Gördüyünüz bu gözəl evimizin qiyməti satışa çıxarılıbdır 58 min manatla. İrəliyən dəqiqələrdə həyətyanı sahəsini göstərəcəm. Hal-hazırda çəkilişə qonaq otağından başlamışam. Nəzərinizə çatdırım ki, evimiz 3 otaqdan ibarətdir. Otaqlar hər birisi dəhliz vasitəsilə bölünür. Evimizə gələn giriş qapısı qonaq otağı ilə üzbəüz yerləşən mətbəximiz və mətbəxin də pəncərəsi evimizin öz həyətyanı sahəsinə açılır. İsidilmə kombi sistemidir. Qaz, su, işıq mərkəzi, kanalizasiya və ən əsası odur ki, su daimidir. İki yataq otağı var. Gördüyünüz kimi belə bir gözəl, səliqəli təmiri var. Əşyasız şəkildə təklif olunur 58 min manatla. Əşyalı isə ev sahibi ilə qiymətdə razılaşmaq olar. 58 min manatın içərisində kombi, mətbəx mebeli, hamam aksesuarları, təbii ki, bunlar qalacaq. Qiymətdə endirim olunacaq, nəzərinizə çatdırım. Və keçək sonuncu yataq otağımıza. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi gözəl, təmirli, səliqəli, işıqlı bir evdir. Qiymət dediyim kimi 58 minə deyilir, endirim olunacaq. Sanitar qovşaq da təbii ki, tam təchizat, bütün aksesuarlar quraşdırılıb. Ev yaşayışlı evdir. Keçək evimizin xarici görünüşünü göstərim sizə. Evimiz Masazır qəsəbəsində yerləşir. 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Kombi sistemi də gördüyünüz kimi, baxın, belə bir xudmani həyətyanı sahəsi var. 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.